Siqaretdən ölənlərin sayı 7 milyonu ötür. Buna səbəb tütün istifadəsi nəticəsində yaranan xərçəng, diabet və insult kimi damar xəstəliklərinin inkişafıdır. Dünyada tütün istehlakı azalsa da, hələ də əhalinin çox hissəsi siqaret çəkənlərdir. Alimlərin yeni tədqiqatı göstərib ki, diabet dərmanları tütün asılılığını azaldır. İkinci tip diabet və piylənmə üçün semaglutid müalicəsi xüsusilə reseptin ilk ayında digər ikinci tip diabet dərmanları ilə müqayisədə daha çox tütün istifadəsi ilə bağlı asılılığın azalmasına dəstək olur. Tədqiqat 3 əhali qrupu arasında aparılıb. Birinci qrupda tütün istifadəsi nəticəsində sağlamlıq pozuntusu və ikinci tip diabeti olan şəxslər iştirak edib. İkinci qrup piylənmə və tütün istifadəsi nəticəsində sağlamlıq pozuntusu olan ikinci tip diabet xəstələrindən ibarət olub və tədqiqatın üçüncü qrupunun piylənmə diaqnozu olmayan diabet xəstələri təşkil edib. Qeyd edək ki, araşdırma Annals of Internal Medicine jurnalında dərc olunub.